Salam hörmətli izləyicilərimiz. Yeni bir gündə yeni bir mənzildə hamınızı salamlayıram. Yeni Yasamalın ən gözəl yerində, ən gözəl binalarının birində qanunu 3 otaqlı 127 kvadrat mənzilimiz bugün satışa çıxmışdır. Mənzilin təqdimatına keçməzdən əvvəl xahiş olunur kanalımıza abunə olun ki, başqa çəkilən videolardan dərhal xəbərdar olasınız. İndi isə keçək mənzilimizin təqdimatına. Mənzilimizin gördüyünüz kimi bura mənzilimizin giriş qapı hissəsidir. Girişdən giririk biz mənzilə daxil olduqda və belə bir gözəl geniş dəhliz bizi qarşılayır. Gördüyünüz kimi burada bizim birinci yataq otağımız, ikinci yataq otağımız, üçüncü qonaq otağımız, dördüncü isə mətbəximizdir. Burada belə dəyişiklik olub ki, yataq otağının, qonaq otağının yerini dəyişdiriblər. İndi hərənin özünün bir fokusu var, hərənin özünün bir rahatçılığına görə mənzilimizin, yəni belə bir formada dəyişiklik eləyiblər. Fərq eləmir. Yəni alan adam həmin variantda yerinə əvvəlini, axırını özü düzəldə bilərlər. İndi isə keçək mənzilimizin qonaq otağına. Bura bağlı olduğuna görə mən sizi göstərə bilmirəm. Və gördüyünüz kimi bura bizim hal-hazırdakı qonaq otağımızdır. Geniş ölçüyə malik qonaq otağımız var. Və gördüyünüz kimi əziz və hörmətli izləyicilərimiz. Təmiri orta təmirdir. Bura isə bizim mənzilimizin yataq otağıdır. Valideyn yataq otağı və buradır. Burada bizi geniş ölçüyə malik yataq otağımız bizi qarşılayır. Gördüyünüz kimi yataq otağı da böyük ölçüyə malikdir. İki dənə əlavə yataq dəsti kravat qoyulub. Böyük belə bir dənə şkafımız mövcuddur. Burada qaz, su, işıq daimidir. Sənəd çıxarış qupçadır. Dövlət ipotekası təsdiq olmuş müştərilərimiz buyurub müraciət edə bilərlər. Keçirik burada biz mənzilimizin mətbəx hissəsinə. Gördüyünüz kimi mətbəx hissəsi də geniş ölçüyə malikdir. Qaz peçi, aspiratoru, mətbəx mebeli, xaladeyniki, paltaryanı, hər bir şey yerindədir. Qiyməti şərt bölməsində qeyd edəcəm. Bura isə bizim mənzilimizin balkon hissəsidir. Geniş ölçüyə malik balkonumuz mövcuddur. Hal-hazırda mənzilimizdə yaşayış var, yaşayırlar. Mənzilimizi təcili pul lazım olduğuna görə mənzilimizi satışa çıxmışdır. Mən bunu sizə təqdim edib çəkməkdə məqsədim budur ki, yəni əlim yandımda kimi ev lazımdırsa, geniş kvadratda, geniş proyektdə mənzil lazımdırsa buyurub müraciət edə bilərlər. Bura isə bizim mənzilimizin vanna otağıdır. Gördüyünüz kimi yenə həmçinin geniş ölçüyə malik vanna otağı mövcuddur. Və burada gördüyünüz kimi bizim rakvinimiz, vannamız, su şırkamız, hər bir şey yerindədir. Gördüyünüz kimi bura metlax döşəməsinə döşənilibdir. Polumuz taxta poldur. Yəni polda heç bir əl vurulmamışdır. Gördüyünüz kimi mənzilimizdə və bura isə bizim mənzilimizin unitaz otağıdır. Gördüyünüz kimi buradakı normal ölçüyə malikdir. Yəni alan şəxslər özləri lampıçkalarını bağlayıb. Ola bilər ki, biraz qaranlıqdır. Ola bilər. Yəni gördüyünüz kimi mənzilimizin dəhliz hissəsində geniş olduğuna görə burada əlavə 2 dənə kreslo yerləşdirilmişdir. Burada məsəl üçün televizorda quraşdırmaq mümkündür. Əlavə olaraq televizor, pismenli stol hər bir şeyə qoymaq mümkündür. Burada internet sistemi təminatsızdır. Dediyim kimi burada qaz, su, işıq
problemi yoxdur. Mütəmadi qaz su işıq daim edir. Su onu kimi, yəni daimi suyu, qazı, işığı. Heç bir problemi yoxdur. Hörmətli izləyicilərimiz, buyurub baxa bilərsiniz. Hal-hazırda mənzilimiz yerləşir Yeni Yasamalda Əsəd Əhmədov küçəsində 17 mərtəbəli binanın 9-cu mərtəbəsindədir. 127 kvadrat metrdən ibarətdir. Qaz su işıq təminatı daim edir. Dövlət ipotekası təsdiq olmuş müştərilərimiz buyurub müraciət edə bilərlər. Sağ olun, yeni bir mənzildə görüşənə qədər.